Xədicə xanım, bu günün ağır cinayətlərdən istismar idarəsinə getmişdi. Siz bununla bağlı nələri yəni soruşdular? Bugün dünən çağırış vərəqəsi gəlmişdi. Bugün çağırmışdılar ağır cinayətlərə dair istintaq idarəsinə və həmin idarədə yenə də mənə Art Garden-dan bağlı sual verirdilər. Yəni Amerika Senatının işçiləri ilə görüşüm barədə sual verirdilər. Sual verməyə başlamamışdan qabaq müstəntiq dedi ki, siz bilirsiniz ki, bizdə səs yazısı var və səs yazısı mətbuatdan da bilirsiniz ki, təqdim olunub prokurorluğa. Biz orada nə danışıldığını bilirik. Sizə orada danışdıqlarınızla bağlı suallar verəcəyik. Siz orada təhsil problemlərini müzakirə eləmişsiniz. Niyə müzakirə eləmişsiniz həmin təhsil problemlərini? Niyə kim müəyyənləşdirib mövzuları və s. belə ki, suallar verirdilər. Mən də düzü dedim ki, yəni mən maraqlı adamam, hamı məndən hər mövzuda danışır. Araşdırmalar eləmişəm korrupsiya ilə bağlı, ona görə məndən danışırlar. Çünki mən hər mövzuda araşdırmalarım olub da, yəni iqtisadiyyatın əsas sahələri, təhsil, bunların hamısı ilə bağlı proqramlar eləyirəm. Ona görə, amma yəni soruşurlar ki, mövzunun təşəbbüskarı kim idi? Sizin mi təşəbbüsünüz nə danışıldı? Onların mı təşəbbüsünün nə mənası var? Yadımda deyil kimin təşəbbüsü ilə danışılıb, amma hətta onlar təşəbbüs göstərməsəydi belə mən danışacaqdım bu barədə. Və müstəntiq belə bir ifadə işlətdi ki, onlar haranın itidir ki, onları Azərbaycan problemləri maraqlandırır. Mən də elə dərhal soruşdum ki, mən sizə istinad eləyə biləcəm də bu ifadəni işlətdiyinizə görə. Sonra protokolda amma gördüm ki, müstəntiq nə səs yazısı barədə istinadını verməyib, nə bu dediyi ifadə ki, var idi, onlar haranın itidirlər, onları bu maraqlandırır. Onlar Azərbaycan problemi ilə maraqlandırırlar. Onları yazmayıb. Mən də inad elədim ki, protokolda qeyd olunsun ki, müstəntiq bu sözü deyil. Mən müstəntiqin suallarına dəyişiklik eləyə bilməzdim, amma öz cavablarımda qeyd elədim ki, sizin filan sualınıza cavab olaraq bildirirəm, sizin filan. Və bununla bağlı bizim bir saatlıq mübahisəmiz oldu. Axırda mən müstəntiq elə durmadan deyirdi ki, mən buna hökmən olduğu şəkildə imza atmalıyam və s. Mən axırda qulağımı yumdum, dedim ki, nə vaxt ki, mənə normal protokol verərlər, mən onda onu imzalayaram. Sonra müstəntiq əlavə eləmədi mən dediklərimin hamısını, mən yenə götürdüm, əl yazısı ilə qeyd elədim o protokola. Belə bir, yəni, biraz gərginlik yaşandı ondan bağlı. Amma, yəni, onlar vaxtımı almaqda israrlıdırlar ki, yəni, sualı belə qoyurlar ki, siz niyə təhsil problemləri barədə filan kəslərlə danışırsınız? Mən hamı ilə danışıram, bu mənim söz azadlığımdır. Mən istənilən mövzuda, istənilən adamdan müzakirə apara bilirəm, bu mənim hüququmdur. Nəysə, belə bir mənasız söhbət gedir istintaq idarəsində. Sabah da çağırıblar, yəqin ki, yenə də eyni şəkildə mənasız söhbət olacaq. Mən əslində psixoloji təzyiq kimi qiymətləndirirəm onun əvvəlcədən səs yazısına istinadını. Yəni, o, bu ona hesablanmışdı ki, yəni, birdən siz bizdən gizlətmək istəyərsiniz, biləsiniz ki, bizdə sübut var və s. Mən də protokolda qeyd elədim ki, əgər səs yazısı varsa və onun həqiqiliyi və qanuni əldə olunduğu sübuta yetirilirsə, mən o sübutla tanış olmaq istəyirəm. Yox, əgər yoxdursa, mənə istinad eləməsinlər o səs yazısına. İkincisi də ki, o cür ifadələrdən ki, istifadə edirlər, onlar haranın itidir və s. Bu da müstəntiqin söz azadlığıdır. Amma zəhmət olmasa, müstəntiq belə ifadələrə məsuliyyətlə yanaşsın. Deyirsə, protokola da saldırsın onları. Yəni, mənə belə ifadələrlə niyə sual verirlər, mən başa düşə bilmirəm. Mən qeyd elədim ki, mən Amerika hökumətini də tənqid eləmişəm həmin görüşdə. Senatın işçilərinə demişəm ki, Amerika hökuməti Azərbaycan hökumətinə gərək kömək eləməsin xalqının qanını sömürməyə, malını sömürməyə və bunu qeyd eləmişəm ki, hansı şəkildə onlar kömək edirlər. Yəni, bütün bunları da protokola ikinci cəhddən saldıra bildim.
Xədicə xanım, yəni sabah siz dediniz, yəni sizi çağırıblar. Bu dəfə yəni sizə qarşı hər hansısa bir deyək ki, həbs metodu ola bilərmi? Yəni sabahı nə gözləyirsiniz? Müstəntiq dəfələrlə o ifadəni işlədir ki, siz hələ ki şahidsiniz, hələ ki şahidsiniz. Və mən yəni hələ ki şahid olduğumu, şahid qismində cəlb olunduğumu başa düşürəm. Başa düşürəm ki, bu hələ ki ifadəsinin arxasında nə dayanır. Yəni problem deyil, mən hazıram.